Pensiyaların artımı ilə bağlı ən son yenilikləri öyrənmək üçün videonu bəyənin, kanalımıza abunə olun və sona qədər izləyin. Əsas məbləğlərin nə qədər artırılacağı, kimlərə şamil olunacağı və dəqiq rəqəmlər videonun sonunda tam şəkildə açıqlanır. 2025-ci ildə həyata keçirilən 5-ci sosial islahat paketi geniş əhatə dairəsi ilə seçilərək 3 milyondan artıq vətəndaşın rifahına birbaşa təsir göstərir. Bu addımlar sosial müdafiə mexanizmlərinin daha da möhkəmləndirilməsinə yönəlir. Təkcə 2025-ci il üzrə maaş və sosial ödənişlərdəki artımların maliyyələşdirilməsi üçün dövlət büdcəsindən əlavə 1,4 milyard manat vəsait ayrılıb. Ümumilikdə isə 2020-ci ildən sonra prezidentin təşəbbüsü ilə reallaşdırılan sosial paketlərə yönəldilən əlavə vəsaitin həcmi 7,6 milyard manata çatıb. Millət vəkili Vüqar Bayramov Milli Məclisin plenar iclasında çıxışı zamanı bildirib ki, 2024-cü ildə ölkə üzrə orta aylıq əmək haqqı 8,1% artdığı halda, 2025-ci ilin ilk 10 ayında bu artım tempi 9,4% olub. Gözləntilərə əsasən, ilin sonunda orta aylıq nominal əmək haqqının 9,2% yüksələcəyi proqnozlaşdırılır. Bu göstərici avtomatik olaraq pensiyaların indeksləşdirilməsinə əsas yaradır. Beləliklə, 2026-cı ilin yanvarından etibarən bütün növ əmək pensiyalarının yaşa görə, əlilliyə görə və ailə başçısını itirməyə görə təyin olunan pensiyaların 9,2% artırılması nəzərdə tutulur. Bu artımlar 1 milyon 100 mindən çox pensiyaçıya şamil ediləcək və yanvar ayından hesablanacaq. Məsələn, hazırda 500 manat pensiya alan şəxs üçün aylıq ödəniş təxminən 46 manat artacaq. Nəticədə 2026-cı ildə ölkə üzrə orta aylıq pensiyanın 590 manata, yaşa görə orta pensiyanın isə 629 manata yüksələcəyi gözlənilir ki, bu da 2025-ci illə müqayisədə 7,9%-dən artıq artım deməkdir. Bundan əlavə, ehtiyac meyarının 300 manata qaldırılması ünvanlı sosial yardım alan ailələrin də gəlirlərinə müsbət təsir göstərəcək. İlkin hesablamalara əsasən, aylıq 900 manat gəliri olan 5 nəfərlik ailə əvvəl aldığı təxminən 525 manat yardım əvəzinə, yeni meyar tətbiq edildikdən sonra orta hesabla 600 manat sosial yardım ala biləcək. Bu dəyişiklik daha həssas və ehtiyacı yüksək olan ailələrin dövlət dəstəyindən daha çox faydalanmasına imkan yaradacaq. Şəxsi mövqeyimə görə, bu sosial paketlər təkcə rəqəmlərlə ölçülən artımlar deyil, həm də dövlətin sosial ədalətə və vətəndaş rifahına verdiyi önəmin göstəricisidir. Xüsusilə inflyasiya şəraitində maaş və pensiyaların mütəmadi indeksləşdirilməsi əhalinin alıcılıq qabiliyyətinin qorunması baxımından vacibdir. Mənim fikrimcə, sosial paketlərin ən vacib tərəflərindən biri məhz əlilliyi olan şəxslərin gəlirlərində real artım yaratmasıdır. Çünki dərəcəli əlilliyi olan vətəndaşlar əsasən sabit gəlirlə yaşayır və qiymət artımlarına qarşı daha həssas qrup hesab olunur. Pensiya və müavinətlərin indeksləşdirilməsi onların gündəlik xərclərini, dərman, müalicə, kommunal ödənişlər və qida tələbatını qarşılamaq baxımından ciddi əhəmiyyət daşıyır. Əgər 2025-ci ildə, məsələn, dərəcəli əlilliyi olan şəxs təxminən 400 manat pensiya alırdısa, 2026-cı ildə gözlənilən 9,2%lik artım nəticəsində bu məbləğ 435-440 manat civarına yüksələ bilər. Dərəcəli əlilliyi olan vətəndaş 300 manat alırdısa, artımdan sonra onun pensiyası təqribən 325-330 manat səviyyəsinə çata bilər. Dərəcəli əlilliyi olan və 200 manat civarında pensiya alan şəxslər üçün isə bu artım aylıq gəlirin 215-220 manata yüksəlməsi deməkdir. Rəqəmlər böyük görünməsə də, bu artım il ərzində yüzlərlə manat əlavə gəlir deməkdir. Məncə, bu yanaşma sosial ədalət baxımından müsbət addımdır, amma gələcəkdə əlillik dərəcələrinə görə fərqlərin daha da dəqiqləşdirilməsi vacibdir. Xüsusilə dərəcəli əlilliyi olan şəxslərin xərcləri daha çox olduğundan onların pensiya artımlarının orta göstəricidən bir qədər yüksək olması daha ədalətli olardı. Bundan əlavə, pensiya ilə yanaşı, tibbi və reabilitasiya xidmətlərinin də genişləndirilməsi maddi artımı daha təsirli edərdi. Ümumilikdə isə düşünürəm ki, bu artımlar sosial dövlət anlayışının real həyatda öz əksini tapdığını göstərir və uzunmüddətli dövrdə cəmiyyətin sosial sabitliyinə müsbət təsir edəcək. Məsələn, 2025-ci ildə 500 manat əmək pensiyası alan bir vətəndaş üçün 2026-cı ildə gözlənilən 9,2%lik artım nəticəsində pensiya məbləği təxminən 545-546 manata yüksələcək. 600 manat pensiya alan şəxsin aylıq gəliri isə 2026-cı ildən 655 manat civarında olacaq. Daha yüksək pensiya alanlar üçün də bu artım hiss olunur. 800 manat əmək pensiyası alan vətəndaşın pensiyası təxminən 870 manat səviyyəsinə çatacaq. Bu, il ərzində 1000 manatdan artıq əlavə gəlir deməkdir. Xüsusilə yaşa görə əmək pensiyası alan insanlar üçün bu artımlar böyük əhəmiyyət daşıyır. Çünki onların əksəriyyəti əlavə gəlir imkanına malik deyil və bütün xərclərini qida, dərman, kommunal ödənişlər və tibbi xidmətləri pensiya hesabına qarşılayır. Bu baxımdan pensiya artımlarının yanvar ayından geriyə doğru hesablanması da sosial ədalətin qorunmasına xidmət edir.